Natiq bəy, dünya bazarında neftin qiyməti ucuzlaşanda Azərbaycana dollar az gəlir deyə dolların məzənnəsinin qalxdığı bildirilirdi. Son zamanda neftin qiyməti bağlaşır. Dollar ucuzlaşacaq mı? Əslində, Azərbaycanda yeganə manatın məzənnəsinə təsir edən beynəlxalq aləmdə baş verən proseslər neftin qiymətidir. Burası doğrudur. Amma bizdə məzənnə inzibati qaydada tənzimlənir. Yəni, heç bir bazar iqtisadiyyat elementi yoxdur, üzən məzənnə rejimi deyil. Mərkəzi Bankın israrla bunu söyləməsinə baxmayaraq. Və təbii ki, neft qiymətləri makroiqtisadi göstəricilərə, valyuta gəlirlərinə, manatın vəziyyətinə ciddi təsir edir. Amma bizdə bir məsələ də var ki, hasilat kəskin azalıb. Son 3 ildə hər il təqribən ortalama götürsək 9% hasilat azalır. Və bu qədər hasilatın azalmasını qiymətin artması ancaq kompensasiya edir. Əgər qiymət də ucuz qalsaydı, hasilat da düşsəydi, Azərbaycan iqtisadi vəziyyəti çox bərbad olardı indi. Ona görə də neft qiymətlərinin qalxması iqtisadiyyata pozitiv təsir göstərir, dollar axınını ölkəyə, valyuta axınını çoxaldır, amma hasilatın azalmasını da nəzərə alsaq, bu o qədər yüksək hədlərdə deyil ki, birbaşa manatın məzənnəsinə təsir etsin. İkinci önəmli məsələ odur ki, keçən ilə nisbətən bu il Azərbaycan büdcəsi artırıldı. Birdən-birə 4 milyard manata yaxın artım baş verdi ki, bu da ümumilikdə götürdükdə təqribən 30%-dan yuxarı artım deməkdir. Azərbaycan kimi ölkədə birdən-birə büdcənin 30% artması ancaq neft pullarına görə ola bilər. Yəni, əlavə pul, neftdən pul gələn pulların bir hissəsini büdcəyə yönətdilər və büdcə xərcləmələri vasitəsilə iqtisadi aktivliyi artırmağı düşünürlər. Yəni, hələlik görünən odur ki, bu inzibati qaydada dolların manata olan məzənnəsi necə sabitləşdirilibsə son bir ildə, elə də davam etmək fikrindədirlər. Yəni, manatın nə ucuzlaşdırılması, nə bağlaşdırılması dollar qarşısında hələlik gündəmdə yoxdur. İlin sonuna qədər də, təqribən sentyabr ayına qədər də belə olacağı güman olunur. Amma sentyabrdan sonra dünyada gedən proseslərə paralel olaraq, neftin qiymətlərində emmələrin olması ehtimalının yüksək olduğunu nəzərə alaraq, Federal Rezerv Sisteminin 2 dəfə faiz artıracağını nəzərə alaraq, dolların dünyada bağlaşma ehtimalının yüksək olduğunu nəzərə alaraq, ticarət müharibələri gedir dünyada və bu da dünyada iqtisadi aktivliyin zəifləməsinə səbəb olur. Bu yaxınlarda Beynəlxalq Valyuta Fondu da açıqlama verdi ki, dünya iqtisadiyyatında bu il zəifləmə müşahidə oluna bilər və bu da neft istehlakını azaldır. Neft istehlakı azaldıqca təbii ki, tələbat da azalır və qiymətə də mənfi təsir göstərir, yəni qiyməti aşağı salır. Bundan başqa, digər valyutalara nisbətən manat sabit deyil. Elə tək avronu götürsək, son bir ildə 20% avro qarşısında dəyər itirib. Ona görə də məhz avrozonadan gələn məhsulların qiymətində bahalaşması daha artıq nəzərə çarpır. Bu dərman məhsullarıdır, uşaq geyimləri və yaxud da uşaq yeməkləridir, avtomobil ehtiyat hissələridir, avtomobillərin özləridir. Yəni, bütün bunlar avrozonadan gələn bütün məhsullarda manat ekvivalentində qiymət qalxır. Bu günlərdə daha dəqiq aprelin 9-unda Mərkəzi Bankı İdarə Heyəti sot dərəcəsini 13%-dən 11%-ə indirilməsi barədə qərar qəbul etdi. Sot dərəcəsinin indirilməsi nəyə dəyişəcək? Əslində, normal ölkələrdə, normal iqtisadi modeli olan ölkələrdə bu sot dərəcəsi dəyişdikcə kredit faizləri də aşağı düşür. Yəni, banklar da kredit faizlərini aşağı salmağa məcbur olurlar və bu yöndə birbaşa asılılıq mövcuddur. Azərbaycanda iqtisadi institutlar yoxdur açıq. Normal iqtisadi münasibətlər formalaşmayıb. İqtisadi institutların olmamağı Mərkəzi Bankı bir ciddi oyunçu olmaqdan çıxarıb ancaq valyutanın məzənnəsini təyin edən bir quruma çevirir. Və ona görə də xatırladım ki, 2014-cü ildə məsələn, çox dərəcəsi cəmi 3% idi, amma Azərbaycanda istehlak kreditləri 25-29% ərəsində idi. Yəni, biznes kreditləri 20-22% idi. Yəni, çox dərəcəsi ilə faiz koridoru arasında birbaşa korrelasiya yoxdur Azərbaycanda. Və budur problem. Yəni, iqtisadi institutların olmamağının ən böyük göstəricilərindən biridir. Əslində, Mərkəzi Bankın atdığı adımın məqsədi də ondan ibarətdir ki, pullar ucuzlaşsın, yəni kredit ucuzlaşsın və daha aşağı faizlərlə, daha yüksək məbləğdə kreditlər biznesə daxil olsun və yaxudsa istehlak kreditləri şəklində əhaliyə çatsın və əhalinin istehlak kreditlərindən istifadəsi, biznesin iqtisadi kreditlərindən istifadəsi aktivliyi artırsın, iqtisadi aktivliyi genişləndirsin. Amma biz nəyi görürük? Azərbaycanda istənilən iqtisadi aktivliyin artması əksinə dollar olan tələbatı artırır. Mən istehlakçıyam, hər hansı bir istehlak krediti götürmək istəyirəmsə, əldə etdiyim manat ekvivalentini nə alıram? Ya kompüter alıram evimə,
özümə ya televizor alıram, ya başqa elektron əşyalar, soyuducu, paltar yuyan maşın. Bunların hamısını mən manatla aldıqda satan şirkətlər və yaxud da fiziki hüquqlu şəxslər onu dollara çevirib xaricdən məhsul almalıdırlar ki, satdığının əvəzini doldursunlar. Və bu avtomobillərə də aiddir, istehlak bazarında olan texnikaya da aiddir, bir çox sahələrə aiddir. Ona görə də Azərbaycanda istehlak kreditlərinin artması Azərbaycanda istehsalın olmadığını nəzərə alaraq, yerli istehsalın çöktüyünü nəzərə alaraq, xaricdən daha çox mal gətirilməsinə, bununla da xaricə daha çox valyuta çıxmasına səbəb olur. O ki, qaldı biznes kreditlərə, biznesin ən böyük istəyi uzun müddətli kreditlərdir. Dünyanın hər yerində biznes ən azı 7-10 illik kreditlər istəyir ki, önünü görə bilsin, işini planlaşdıra bilsin. Azərbaycanda uzun müddətli kreditlər yoxdur. Ən yaxşı halda 3 illik verilir. 3 illik götürülən kreditlərin də ortalama kredit dərəcəsi təqribən 14-16% arasındadır. Yəni, kredit götürən şəxs və yaxud da hüquqi şəxs, fiziki şəxs təqribən götürdüyü məbləğin yarıdan çoxu qədər 3 ildən sonra vəsait qaytarmalıdır. Bunu hansı biznes qaldıra bilər? Azərbaycanda əsasən kənd təsərrüfatında biznes üçün yaxşı şərait var, amma kənd təsərrüfatının elə sahələri var ki, illərlə oradan gəlir götürmək mümkün deyil. Ona görə də iş adamları uzun müddətli kreditlər olmayanda kreditlərə maraq göstərmir. Məsələn, mən bugün çay işinə girişmək istəsəm, çay kolları əksəm, 7 il gözləməliyəm ki, çay kollarından qazanc götürüm. Əgər mən bunu kredit götürüb etsəm, 7 il mən faiz ödəməliyəm, 7 ilə gələn faiz kreditin özündən daha baha olacaq. Mənim gəlirim yoxdursa, mən o faizi necə ödəyim? Bu həm çayçılığa aiddir, həm ipəkçiliyə aiddir, həm pambıqçılığın özünə aiddir. Çünki texnika alınmalıdır, gübrələr alınmalıdır, infrastruktur qurulmalıdır. Bütün bunlar uzun müddətli kreditlər və ucuz kreditlər tələb edir. Azərbaycanda bununla bağlı problem var. Ona görə də Mərkəzi Bankın uçot dərəcəsinin azaltması makroiqtisadi göstəricilərə ciddi təsir etməyəcək. Bankların kredit faizlərinin azalmasına səbəb olmayacaq, çünki iqtisadi institutlar çalışmır. Əmanətlərin sığortalanması fondu xam mal və əmtəa birjası vasitəsilə ləğv prosesində olan banklardan balansında olan əmlakı satışa çıxarır. Bu satışdan gələn pul kimin cibinə gedir? Məntiqlə və qanunvericiliyə görə ləğv edilmiş və yaxud da bağlanmış bankların əmlakı satıldıqdan sonra birinci növbədə əmanətlərin sığorta fonduna olan borc bağlanmalıdır. İkinci, əmanətçilər əgər alım vəsait almayıblarsa, onlar ödənilməlidir. Üçüncü, hüquqi şəxslərin əmanətləri geri qaytarılmalıdır və yaxud da hesablarında olan pullar geri qaytarılmalıdır. Yeri gəlmişkən, ən böyük problem indi budur. Fiziki şəxslərin müəyyən dərəcədə problemi həll olunsa da, hüquqi şəxslərin problemi olduğu kimi qalıb. Bank standartda böyük şirkətlərin 10 milyonlarla vəsaiti qalıb ki, onlar qaytarılır. Məntiqlə, satışdan əldə olunan gəlirlə o vəsaitlər qayıtmalıdır və əmanətlərin sığortalanması fondu əldə etdiyi vəsaitin tamamını bu istiqamətə yönəltməlidir. Amma problem odur ki, əmanətlərin sığortalanma fondu özü bankrotdur demək olar ki. Öz vəsaiti yoxdur, sıfırdır. Və sonuncu dəfə ayaqda qalmaq üçün Mərkəzi Bank aşağı faizlə 500 milyon manat kredit verdi. Hamıya da məlumdur ki, bu kredit ölü kreditdir, yəni o geri qayıtmayacaq. Fondun elə bir imkanı yoxdur ki, gələcəkdə pul qazansın və o 500 milyonu geri qaytarsın. Ona görə də bu ölü kreditlər hesabına, Mərkəzi Bankın dəstəyi hesabına ayaqda qalır. İndi xırda əmlakı sataraq, heç olmasa əməliyyat xərclərini də ödəmək istəyir. Əldə olunan vəsaitin bir qismini əmanətlərin sığortalanma fondunun əməliyyat xərclərinə hesab olunur. Yəni, ofisin xərclənməsi, işçilərə maaş verilməsi, kommunal xidmətlərin ödənişi, yəni bütün bunlar üçün vəsait lazımdır. Fondun isə pulu yoxdur. Və ona görə də əmlakın bir qismini satışa çıxardaraq müəyyən vəsait əldə edib öz əməliyyat xərclərini ödəməyə çalışır. Nadir, bu çəkildə çox sağ ol, vaxt qaydınız, minnətdarıq.